göz açan hər bir insana həyatın ən gözəl payıdır müəllim. Səhərin üfüqdə doğan günəşi, gecənin bədirli ayıdır müəllim. Möhtəşəm zirvədir, qarı tükənməz. Sirli xəzinədir, varı tükənməz. Əkdiyi ağacın barı tükənməz. Ömrün baharıdır, yayıdır müəllim. Daşda çiçəkli yerdə isə nəfəsi, daim doğru yola çəkir hər kəsi. Haqqın, ədalətin ucalan səsi, vətənin harayı, haydı müəllim. Düzlük meyarıdır, min inciməsin. Rəvan nitqimizdir, dil inciməsin. Nilin də boyu var, nil inciməsin. Dünyanın ən uzun çayıdır müəllim. Elin səcdəgahı, müqəddəs piri, hamının qəlbində əzizdir yeri. Qurbana bacının, qardaşın biri, atanın, ananın tayıdır müəllim. Atanın, ananın. Haydi müəllim. Əziz və dəyərli müəllimlər, Peşə bayramınız mübarək olsun.